Baxın, deyir ki, Abdullah ibn Avf bir dəfə anası çağırışına cavab verdi, lakin onun səsini anasının səsindən biraz uca çıxdı. Bunun üçün o qədər peşman oldu ki, hətta getdi 2 qul azad etdi. Nəyə görə? Buna görə ki, Allah məni bağışlasın deyə. Misal üçün deyir ki, anaya yaxşılıqda məşhur alimlərin Abu Hənifənin misal çəkirlər. Anasına çox itaətkar idi. Anası bəzən ondan bir məsələ haqqında soruşmaq istəyər və deyərdi, məni Ömər bin Zərrin məclisinə apar. Ömər bin Zərr də yəni orada Abu Hənifə yaşadığı şəhərdə məscid imamlarından birisidir. Abu Hənifə də böyük alimlərdəndir. Abu Hənifə o dövrün ən böyük alimi. Ömər bin Zərr onun tələbələridir, belə deyir Abu Hənifənin. Sadəcə məscid imamlarından birisi. Anasının xoşu gəlir onun vaazları, xütbəsi. Abu Hənifə deyir ki, apar onun yanına, mən ondan sual soruşacağım. Abu Hənifə də aparır anasını. Görənlər təəccüblənir ki, anam istəyirdir. Düşünün. Yəni, anam istəyib ki, onun məclisində otursun, yəni onun vaazlarından istifadə etsin. Baxın, deyir ki, salihlərdən birisi, anasının başını öz əlləri ilə darayardı. Çünki deyir, bu ən gözəl şərəf və ibadətdir, deyir. Baxın, Hayy ibn Şureyh alimlərdən birisi, onun deyir, bir məclisi var idi, elm məclisi. Cəmaat elm öyrə, hədis alimi idi, deyir. Anası gələrdi dərsin ortasında, deyərdi ki, ey Hayy ibn Şureyh, qalx, toyuqlara dən ver. O da qalxardı, toyuqlara dən verərdi. Soruşan nə deyərdi? Deyərdi, anam əmr edib, əmrindən çıxa bilmərəm. Düşünün. Baxın, deyir ki, alimlərdən birisi Məhəmməd ibn Munkədir, böyük hədis alimlərdən birisi. Deyir ki, qardaşım Ömər gecəni namazla keçirir, gecə namaz qılardı. Mən isə gecəni anamın ayaqlarını oğumaqla keçirirdim. Anam yatır, mən ayaqlarını oğuram. Amma and olsun ki, Allaha, mən onun gecəsini öz gecəmə dəyişməzdim. Yəni, anaya xidmət deyir, gecə namazında da üstündür, deyir. Yəni, mənim etdiyim əməl, qardaşımın gecə namazı müstəhəbdir. Amma valideynə yaxşılıq nədir? Vacibdir. Anasının səhəri qədər deyir, ayağını deyir, oğur deyir.